Birinci xütbənin mövzusu Nəhcül Bəlağənin 150-ci hikmətli sözüdür. Həzrəti Mövla bir nəfəri nəsihət eləyir, moizə edir və onu mənfi xislətlərdən çəkindirir. Gəlib yetişmişik 14-cü mənfi xislətə. Çox təsirli bir moizədir və insanların həyatında, həyatımızda bu məsələni çox müşahidə edirik. Həzrət Mövla buyurur ki, "La təkum mimmən in istəğna batirə və futin və in iftəqara qanitə və vəhən." O kəslərdən olma ki, ehtiyatsız olarkən, varlı, sərvətli olarkən məğrur olurlar, dünyaya aldanırlar. Kasıb olanda, sərvətlər əlindən çıxanda, fəqir olanda məyus olurlar. Bu adamlardan olma. Pullu olanda, sərvətli olanda məğrur olur, dünyaya aldanır. Amma elə ki, sərvət əlindən çıxır, məyus olur, depressiyaya düşür. Zərfiyyətsiz, potensiyalı zəif olan insanların halı budur. Ehtiyatsız olarkən, sərvətli olarkən, pulu, məqamı olduqda özün də unudur, Allahı da unudur, dəyərləri də unudur. Həddin aşır, başqa cür yaşayır, yuxarıdan aşağı baxır, təkəbbür edir, məğrur olur. Bütün varlığın maddiyyat əhatə edir bunu. Baxışı maddiyyat olur, dəyər verməsi, qiymət verməsi maddi olur, qohumluğu maddiyyat əsasında qurulur, dostluğu maddiyyat əsasında qurulur. Kimdən oturur, durur, dostluq eləyir, gəzir, dolanır. Hər bir məsələsi, bütün varlığın maddiyyat, pul bunun əhatə eləyibdir. Mənəviyyat unudulubdur. Mənəvi dəyərləri unudur, insanlığı unudur, Allaha bəndəçiliyi unudur, dəyər vermir Allaha, Allahın dininə, şəriətə. Amma gəlir, həmişə belə olmur ki, müflis olur. Əlindən çıxır o sərvət, onda da düşür depressiya. Məyusluq, naümid olur, aciz bir halda qalır, heç bir iş görə bilmir. Tarix belə insanları çox göstəribdir. Mənə belə insanlar çox rastlaşıbdır. Sərvəti var, pulu, məqamı var, həmin vaxtda Allaha bəndəçilik eləmir. Nə xumus verir, nə zəkat verir, məğrur olur, təkəbbürlü olur, Allahı unudur, dini unudur, məscidi unudur. Amma elə ki o sərvət əlindən çıxır, gəlir tapır ruhanini, gəlir məscidə, gəlir dinə, müraciət edir ki, nə oldu bəs? İndi ən aktual mövzulardan biri budur ki, deyir, mənə cadu olunubdur. Mənə tilsim olundu. Niyə belə oldu? Qadın tayfası da, xanımlar da biraz da təbliğat aparırlar ki, bəli, bizə cadu olub, sehr olub, nə bilim. Çox aktual mövzudur ya bu. Da demirlər ki, sən israf elədin, sən Allaha bəndəçilik etmədin, sən unuttun, şükrün etmədin bu neymətlərin, məğrur oldun. Bunu demir. Deyir, bizə cadu olunubdur. Allah sərvətlə imtihan eləyir, kasıbçılıqla da imtihan eləyir. Həzrət vurub belə adamlardan olmuyorsun. Yəni, pul sizi özünüzdən çıxartmasın. Pullaşanda Allahı, dini unutmuyorsun. Həmişə yaxşı adam olursun. İnsanın adətən iki halı olur da. Ya sərvətli olursan, ya da fəqir olursan, kasıb olursan. Həzrət bu iki halı vurğuluyubdur. Dünya əhli sərvətli olanda, imkanlı olanda Allahı, dini, mənəviyyatı unudur, məğrur olur.
kasıb olanda da, fəqir olanda da, müflis olanda da naümid olur. Qur'an-ı Kərim mübarək Hud surəsinin 9-cu və 10-cu ayələrində bu məsələyə işarə buyurur. Əuzu billah və ləin əzəqnəl insana minna rəhmətən thumma nəzə'naha minhu innehu ləyəusun kəfur. Deyir biz insana bir rəhmət dadızdırdıq, nemət veririk. Sonra onu ondan aldıq, veririk, alırıq. Çox naümid olur, çox naşükürlük eləyir. Naümid olacaq və naşükür olacaq. Və ləyin əzəqnahu nə'mâə bə'də zərrâə məssəthu ləyəqulənə zəhəbəs səyyiatü anni innəhu ləfərihum fəxur. Amma çətinliklərdən sonra fəqir idi, vəziyyət çətin idi, müflis idi, sonra Allah nemətləri yenə buna verir. Yenə qaytarır. Belə də olur. Deyir, bu adam yenə sevinir, qəflətə düçar olur. Deyir ki, artıq o pis günlər getdi. Pis günlərimiz qaldı arxada. Bundan sonra ancaq yaxşı olacaq. Belə düşünür insan. Allah vəsf eləyibdir. Baxın, dünyavi bir misal vurun. Biz valideynlə, Allah övladı olmayan böyüklər nəsib eləsin, amma bilsin övladın ləzzətin, problemləri, nə bilim, nəvənin şirinliyin Allah hamıya nəsib eləsin. Məsələn, bir ata, ana ya məsələn baba, nənə nəvəsin, övladını yoxlayır. Uşaqdır, neçə yaşı var? Görsən onu sevindirir. Bir şey verir, görsən ki, uşaq həddin aşır, atılır, düşür sevindiyindən. Sonra görsən imtahan eləmək üçün onu danlayır, yəni verdiyini alır. Görsən, ağlayır, narazılıq eləyir, üzün turşudur, küsür, sonra yenə verir. Uşaq elə bilir ki, yenə yaxşı olacaq. Hər şey düzəldi, yenə yaxşı olacaq. Bəndələr də bu cürdür. Allah da baxır, mələklər də baxır halımıza. Quranda bu mövzuda ayələr çoxdur. Bir neçə ayələr var ki, bu məsələni çatdırır ki, insanların zərfiyyətsizliyin, yəni tutumun az olmasın, cılızlığın və imanın zəifliyin çatdıran haldır. Yəni insan nə üçün bu xislətlərə yiyələnir? Nə üçün insanlarda bu bəyənilməyən hal yaşanır? Əsas səbəb imanın zəifliyidir. Əgər insanın həqiqi mənada imanı olsa, dünyanın mahiyyətini dərk eləyər, sərvətlə, pulla münasibətin düzəldər. Bilər ki, mən dünyadayam, dünya sınaq yeridir, bu sərvətdir, məqamdır, puldur, gəldi, gedərdir. Allah imtihan eləyir, kasıb olanda da imtihandayam, gərək şükür eləyəm, naümid olmayam. Varlı olanda da gərək sevinməyəm, həddimi aşmayam, israf eləməyəm, məğrur olmayam. İman əhli bunu dərk edir. Həqiqi iman əhlindən danışırıq, ha? Hər namaz qılandan yox. İmanı olan adamdan söhbət gedir. Amma insanlar bu hisslərə, bu mənfi xislətlərə niyə sahib olurlar? Deyir, əsas səbəb imanın zəifliyidir. İman zəif olanda potensial zəif olur, düşüncə zəif olur, tutum, zərfiyyət az olur. Yaxşı, bəs möminlər, iman əhli, deyir, iman əhli bu cürdür. Əgər iman əhlinə bütün dünyanı verəsən, tökəsən onun ayağına, bütün dünyanı, sərvətlərini. Deyir, heç vaxt məğrur olmaz, tüğyan etməz, üsyan etməz. Amma möminlər də kasıb varlı olur, bəli. Möminlər istisna deyirlər ki. İman əhli də imtihandadır. Möminlərin də bir çoxları fəqir ola bilər, bir çoxları da sərvətli ola bilər. Hətta peyğəmbərlərdə də olub. Həzrət Süleymanın, baxın, halına. Başqa peyğəmbərlərin halına baxın. Bu demək, bu standart belə deyir ki, bütün möminlər həmişə varlı və yaxud da kasıb olmalıdır. İman əhli də imtihandadır. Əsas o mövqeydir. İman əhli hansı mövqeyi sərgiləyir?
Deyir, iman əhlinin potensialı çoxdur, zərfiyyəti böyükdür. Bütün dünyanı onun ayağına töksün. Nə qədər sərvəti olsa da, sərvətindən istifadə eləyər, xumsun verər, zəkatın verər, Allah yolunda xərcləyər, heç vaxt məğrur olmaz. Üsyan etməz. Allahın verdiyi sərvətlə Allaha qarşı çıxmaz. Bu birinci hal. İkinci halı nədir? Fəqirlik, kasıbçılıq. Mömin fəqir, kasıb olar, deyir, bəli, Allah imtihan edir. Fəqir də olur, kasıb da olur. Deyir, onda nə olar bəs? Bu dünya əhli kimi fəqir olanda, müflis olanda naümid olur, aciz olur, depresiya düşür, deyir, yox. Mömin heç vaxt naümid olmaz. Heç vaxt süst olmaz. İman imkan vermir onun naümid olmağına. Hər halda Allahla əlaqəsi var. Mənəvi bağlantı var. Danışır, dua eləyir, şükür eləyir. Mömin bu cürdür. Allahın verilən izzət kərəminə bizləri bu xislətdən uzaq eyləsin. İnnə əhsənəl hədis və əbləğəl mauizə kitabullah əzzə və cəl.